Doktor müəllim, Prezident Putin sabah fövqəladə iclas keçirir və eyni zamanda bu körpüyə nəzarəti xüsusi xidmət orqanlarına tapşırıb. Sizcə nələr müzakirə olunacaq və bu körpünün partladılması Ukraynada müharibənin gedişatına necə təsir göstərə bilər? Sabah müzakirə olunacaq, əlbəttə ki, ilk məsələ Kırım körpüsü və orada baş verənlər olacaq. Görünür, Vladimir Putin artıq Rusiya silahlı qüvvələrinin bu tipli obyektlərin qorunmasında zəif nöqtələrin bildiyindən bu işi özünə daha yaxın məsləki olaraq saydığı Federal Təhlükəsizlik Xidmətinə tapşıracaq. Amma nəzərə almaq lazımdır ki, Kırım körpüsünə girən, çıxan bütün nəqliyyat vasitələri əslində elə həmin FSB dediyimiz qurum tərəfindən yoxlanılır. Və əgər onlar tərəfindən yoxlanılıbsa və dedikləri kimi bu silah və bu partlayıcı maddələrlə dolu maşın bu körpünün üzərinə qalxıbsa, demək ki, onda Rusiya xüsusi xidmət orqanlarının içində bu işə vasitəcə yaxud yardım edən kimlərsə olub. Bu bir məsələdir. O ki, qaldı, savaşın gedişinə necə təsir göstərir? Əlbəttə ki, Rusiya tərəfindən veriləcək cavablar bəlli idi. Bu emosional əslində artıq reaksiyalardır. Çünki savaşın gedişində biz ciddi bir dönüş nöqtəsinin şahidliyi etməliyik. Şərt olaraq götürsək, Ukrayna savaşının biz üçüncü mərhələsini müşahidə edirik. Bu üçüncü mərhələ əks hücum əməliyyatlarının başlanmasıdır. Sentyabrın əvvəlindən başlanan bu əməliyyatların nəticəsində Ukrayna faktiki olaraq 11 min kvadrat kilometr ərazini azad edib. Bu həm Xerson vilayətində, həm Xarkov vilayətində son günlər artıq bir təxminən 2 saat öncə yayılan məlumata görə Lugansk vilayətində artıq 7 yaşayış məntəqəsi azad olunub. Yəni, Ukrayna ordusu bütün cəbhələrdə faktiki olaraq Rusiya ordusu qarşısında bir üstünlük qazanıb. Bunun da əslində mən səbəbin iki amildə görürəm. Birincisi, iki ordunu müqayisə etdiyimizdə nəyi görürük? Rusiya ordu komandanlığının əvvəla intellektual cəhətdən zəifliyi və müasir standartlarda idarəçilikdən uzaq olduğunun göstəricisidir bu. İkincisi, Rusiya hərbçilərinin, xüsusilə əsgərlərin mənəvi psixoloji durumunun döyüş hazırlığı və peşəkarlığının aşağı olması və buna paralel olaraq Rusiya ordusunun ümumiyyətlə tarixə müəyyən qədər hərbi cinayətlərə meyilli olmasına baxmayaraq, bu savaşda kriminal elementləri də bu peşəkar orduya qoşdular. Xüsusilə də həbsxanalardan çıxarılan məhbuslar və kriminal elementlər ordu sıralarında Ukraynaya qarşı döyüşə göndərildi. Bu, ordudakı nizam-intizamı biraz da aşağı saldı və digər şərt Rusiya ordusunun, Rusiya hərbi sənaye kompleksinin istehsal etdiyi silah, sursat, hərbi texnikanın müasir standartlarına, qərb standartlarına xeyri geridə qaldığı ortaya çıxdı. Və qarşı tərəf Ukraynada biz nəyə gördük? Ordunun yüksək motivasiyası, əskərlərin mənəvi psixoloji, peşəkarlığı və döyüş hazırlığı yüksək səviyyədədir. Onlar nəyin uğrunda döyüşdüklərini çox gözəl bilirlər. Ukrayna ordusunun komandanlığı çox gözəl bir idarəçilik həyata keçirdir, müasir standartlara cavab verən və bütün diqqət edirsə, bütün əməliyyatlar plan üzrə gedir. Plandan kənar demək olar ki, heç çıxılmadığını görməkdəyik. Amma, Oktay mən, Kırım Rusiya üçün həssas bir məsələdir. Bəli. Bütün müharibənin gedişatını həll edəcək bir məsələdir və Rusiyanın ərazisi hesab olunur. Sizcə, sabahki toplantıda Prezident Putin hansı başqa bir qərar verə bilər? Valla, yəni, Kırım əlbəttə ki, Rusiya üçün önəmli olduğu qədər, belə də tarixən Türkiyə üçün də çox önəmlidir, bugünkü Ukrayna üçün də önəmlidir, eyni zamanda artıq bütündür Amerika üçün də, Avro, NATO üçün də çox önəmli bir məntəqədir. Və mən artıq düşünürəm ki, Ukrayna prezidentinin qəti mövqeyi ki, səsləndirildi bir müddət qabaq, hansı ki, savaş Kırımda başlayıb, Kırımda da bitəcək. Bu demək ki, Ukrayna tam şəkildə özünü buna hazırlayır və savaş əgər doğrudan da iki ordunun savaşı kimi geçsə və Rusiya taktiki nüvə silahından istifadə etməsə, mən düşünürəm ki, Ukraynanın yaxın zamanda da olmasa bir müddət sonra imkanlar olacaq ki, Kırımı azad edə bilsin.